1972-ci ildə bir xoş təsadüf mənim həyatımda oldu. O illərdə mən Ölməz Fikrət Əmirovla tanış oldum. Və bir gün Fikrət Əmirov məni Bəstəkarlar İttifaqına dəvət elədi. Birinci katibi idi Bəstəkarlar İttifaqının. Dəvət elədi və mənə təklif elədi ki, mən Moskvada sütunlu salonda bəstəkarların qurultayı keçirilirdi. O salonda oxumağı mənə SSRİ Dövlət Estrada Simfonik Orkestri, Silantivin Orkestri ilə oxumağı mənə dəvət elədi və təklif elədi. Böyük məmuniyyətlə mən bu dəvəti, təklifi qəbul elədim və çox, demək olar ki, mənim yaradıcılığımın bir növrəsini, mənim yaradıcılığımın, uğurlarımın fundamentini Fikrət Əmirov qoydu. Bizim çox möhkəm dostluğumuz yarandı. Fikrət Əmirov ilk baxışdan çox zəhimli, çox ciddi bir insan idi. Ancaq onu yaxından tanıyanda özü kimi zərif, özü kimi yumuşaq, mülayim, özü kimi şirin bir insan yoxdur. O qədər gözəl bir insan idi. Fikrət Əmirov bilirsiniz ki, iri həcmli əsərlərin müəllifidir. Fikrət Əmirov bilirsiniz ki, simfonik, opera, balet əsərlərin müəllifidir. Və mahnı janrına demək olar ki, Fikrət Əmirov heç bir vaxt müraciət eləməmişdi. Mənim yaradıcılığıma, mənə inandığından Fikrət Cəmilviç mənim üçün bir silsilə mahnılar yazdı. Bu, 73-cü ildə oldu. Bu, mən səni araram, gülür ellər, toy mahnısı, neyləmişəm, göy-göl. Bir silsilə mahnılar mənim üçün Fikrət Əmirov yazdı. Və mən çox borcluyam Fikrət Əmirov varlığına. Mən çox borcluyam dahi ölməz bəstəkarın yaratdığı, yazdığı, mənə bəxş elədiyi, məni xoşbaxt elədiyi, məni sənət aləmində zirvə elədiyi əsərlərə.